Andın lüğəti mənası and içməkdir. Şəriəi mənası isə bir şeyi xüsusi bir şəkildə əzəbətli birinin adını zikr edərək təkid etməkdir. Andın forması uca Allahın adını zikr etməkdir. Məsələn olaraq Allahə and olsun, vallahi, Er-Rahmana and olsun və ya Allahın sifətini zikr etməkdir. Məsələn olaraq Allahın izzətinə və cəlanına and olsun. Andda hikmət təəkkid etməkdir. O da ya xitab olunan şəxsin andıcənin şəxsin sözünə inanmasını təmin etmək, yaxud insanın özündə bir şey etmək və ya etməmək əzmini gücləndirir. Yaxud xitab olunandan tələbini gücləndirmək və ya onu nəyəsə həvəsləndirmək və ya nəyinsə qarşısında almaq üçün istifadə olunur. Çox andıclıq isə bəyənilmir. Uca Allah buyurur: İtaət etmə hər tez-tez andıçənə alçağa. Yəni haqlı və haqsız yerə çoxlu and içənə. Uca Allah buyurur: "Andlarınızı qoruyun. Allahdan başqasına and içmək olmaz." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Allah sizə atalarınıza and içməyi qadağan edib. Sizdən kim and içmək istəsə, qoy Allaha and içsin, yoxsa susun." Andın bir neçə qismləri var. Bunlar əvvəlki xəbərləri təsdiqləyən and, əgər reallıqla üst-ə düşərsə, Bu doğru antdır. Əgər haqqı batil göstərmək və ya batildə haqq göstərmək üçün yalandan and içərsə, tövbə edib haqqları qaytarmayınca bu batil antdır. Çünki o, öz sahibini günaha batırır. Bunlardan biri də gələcəkdə bir iş yaratmaq üçün təəkidlə edilmiş antdır. Bu ant içən şəxsi gələcəkdə özünü və ya başqalarını bir iş görməyə və ya etməməyə məcbur etməkdir. Sanki deyir, "Allahı and olsun ki Mən müttəq filankəsinin yanına gedəcəm. Yaхуд Allah'a and olsun, filankəsinin evinə girməyəcəm. Bu andın şərtləri yerinə yetirildikdə bağlanmış and adlanır. Onların arasında qəti olmayan, əksinə boş-boş deyilən bir and da var. O da mənasını nəzərdə tutmadan tələffüz edilən anddır. Yox vallah, hə vallah kimi sözlər. Bunlar bağlanmış and sayılmaz. Kim and işər və başqa xeyirli bir məsələ ortaya çıxarsa xeyirli olanı etsin və andının kəffarəsini versin. Andın kəffarəsi də yalnız bağlanmış andda olur. Çünki uca Allah buyurur: Allah sizi qəsdiniz olmadan iştiyiniz andlara görə onları pozmağa görə cəzalandırmaz, lakin o sizi qəsdlə iştiyiniz andlara görə cəzalandıracaqdır. Bunun kəffarəsi ailenize yedirdiğinizin orta hesabı değerinde ya on kesibi yedirtmek veya onları giyindirmek veya hutta bir köle azad etmektir. Kefara vermek için bir şey tapmayan kimse üç gün oruç tutsun. Bu and içip sonra pozduğunuz andlarınızın kefaresidir. Kerametli ayet açıklar ki içilen andın kefaresi Başlanğıcda ixtiyar və sonunda isə tərtibatı nəzərə alaraq vacibdir. Əgər and içən şəxs andını pozarsa, üç əməldən biri arasında ixtiyar sahibidir. Ya o nəfəri yedizdirmək, ya o nəfəri geyindirmək, ya da bir kölə azad etmək. Üçünü də yerinə yetirə bilməsə, 3 gün oruc tutmalıdır. Ardıcıl olması daha yaxşıdır. Kim andında istisna edib desə ki, Allahə ondolsun ki, Allah istəsə bunu edərəm və ya Allah'a and olsun ki Allah istəsə bunu etmərəm. Bu kəffarə tələb etmir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: Kim and içdiyi zaman Allah istəsə deyərsə, o istisna gətirmiş olur. Andını pozsa belə ona kəffarə düşmür.